Cəlləbat rayonunda 2 ayın gəlini intihar edib. 20 yaşlı Şahbazova Tünzalə Ələddin qızı yaşadığı evin həyətindəki heyvan saxlanan tövlədə özünü asıb. Mərhumun yaxınlarının verdiyi məlumata görə Tünzalə xarakterdə sakit qız olub. Elə buna görə də Tünzalənin ailə münaqişəsi zəminində intihar etməsi güman olunur. Hazırda faktla bağlı araşdırma aparılır. Paytaxtda isə Nəqliyyat Nazirliyinin əməkdaşları Heydər Əliyev prospektində Binə qəsəbəsi ərazisində ağır qəzaya səbəb olublar. Hadisə nəqliyyat müfəttişləri vətəndaşa məxsus vaz 2107 markalı maşının ardınca düşməsi nəticəsində baş verib. Belə ki, məlumata görə nəqliyyat işçiləri Heydər Əliyev prospektində qovduqları maşını Binə qəsəbəsinin yaxınlığında arxadan vurublar. Şahidlərin sözlərinə görə çox güman ki, nəqliyyat müfəttişləri idarə etməni itirdiklərindən maşına çırpılıblar. Vurulma nəticəsində vaz 2107 yoldan çıxaraq yol kənarındakı maneəyə çırpılıb və alışıb yanmağa başlayıb. Məsələ ilə əlaqədar Xəzər rayon polis idarəsindən hadisənin həqiqətən baş verdiyini, xəsarət alanların olduğunu bildirsə də əlavə məlumat verməkdən imtina ediblər. Və son olaraq, Bakıda şok avtobus kabusu yaşanıb. Bayıl istiqamətində hərəkət edən və sərnişinlərlə dolu olan 120 saylı iri tutumlu avtobus yoldan çıxaraq hasara, sonradan ağaca çırpılaraq aşıb. İlkin məlumata görə yol qəzası zamanı bir nəfər ölüb, 8 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Bakı şəhər təcili və təxirə salınmaz tibbi yardım stansiyasından isə bildirilir ki, daha bir nəfər də dünyasını dəyişib, xəsarət alanlardan 4 nəfər isə xəstəxanaya yerləşdirilib. Könül Rasim qızı Vizyon TV.